Güman edirəm ki, ən azından gələn ilin yayında bir qisim insanın Şuşaya köçürülməsi baş verəcək. Bunu reportu açıqlamasında Azərbaycanın işğal olunmuş ərazilərindəki tarix və mədəniyyət abidələrinin Müdafiə Təşkilatı İctimai Birliyinin sədri Şuşa şəhərində qiymətləndirmə və inventarlaşdırma işləri ilə bağlı şəhərdə səfərdə olan Faiq İsmailov deyib. Onun sözlərinə görə hazırda Şuşanın tam su təsisatı ilə bağlı az işğalı bu istiqamətdə işlər yekunlaşır. Generatorlar vasitəsilə bütün şəhər işıqlandırılır. Şəhərdə 3-5 mərtəbəli binalar var ki, onlar dağıdılmayıb. Həmin binalar təmir olunmalıdır. Onlar asanlıqla bərpa olunacaq və insanlar tezliklə ora köçürüləcəklər.